Avtomaşının danqıratı qalıb səndə. Gəldim, xahiş edim ki, onu verəsən, aparım təhvil verim təzə sahibinə. Sən nə həyasız adamsan ha? Mən çox həyasız, sırtıq sötlər görmüşdüm. Sənin kimi sürtülmüşün görməmişdim. Niyə ki, xala oğlu? Ara, ay, iblis oğlu. Mən yıxılmışam. Mənim bu saatı özümə danqıraq lazım. Sən onu da mənim əlimdən almaq istəyirsən.